Emir ne diyorsun? Pis, necə olacaq? Yaxşı olmaq üçün nə var bəyəm? Əsəbdir başdan ayağa. O başdan oyanmışam, qonşu orada təmir işi aparır. Laqon da, nə bilim, ona çəkiş sesi. Yola çıxırsan 120-li yolda 60-la söylə. Belə dərd olar, belə əsəb olar. Tıxacdır başdan ayağa. İctimai nəqliyyatı ümumiyyətlə girmək olmur. Növbədən kənar girirlər. Hər yerdə basa-bas, avtobusda basa-bas, nə bilim, metroda basa-bas. Belə dərd ola bilməz, ey baxma, başa düşürsən, mən əsəb bürüyüb məni, neqativ bürüyüb məni. Olmaz belə bir şeylər. Mən problemdən artıq başa düşürəm. Amma cəmaətə deyirəm, pozitiv ol. Səhərdən nə çıxır? Belə olmur da, olmur. Çıx pozitiv. Necə olmur da, baxma, belə olmur, pozitiv ol. Şablon sözlərdə pozitiv. Sözüm yarısımız qaldı. Hə, deməli, bir daha bazar günüm var. Onu da gedmək istəsə ailəmlə dənizə, ya nə bilim, tufan tufur. Sonra yağış yağır. Hə, əli mən onu deyirdim axır. Bax, yağış yağır. Üstəlik bu da mənə özünə oxşadır. Mənə bax, saqqalına bax, saçlarına bax. Eyni mən, eyni formada gedir. Mən əsəb bürüyürəm. Başa düşsən, bu qədər əsəb olmaz, bu qədər dərd olmaz. Gecələr fikirdən yata bilmirəm. Bayram. Tez isti vurub mə. Bayram.